Ötən əsrin 80-ci illərində Ermənistan öz havadarlarından keçmiş SSR-nin dəstəyi ilə yenidən Azərbaycana qarşı torpaq iddiaları irəli sürməyə, millətçilik siyasəti yürütməyə başladı. Böyük planın başlanğıcı olaraq birinci mərhələsi ilə 1905-ci ildə başlayan Azərbaycanlıların öz tarixi torpaqlarından Qərbi Azərbaycandan qovulması planının üçüncü mərhələsi həyata keçirildi. Soydaşlarımız Zəngəzur mahalından məcburi çıxarıldı. Daha sonra isə Qarabağ ərazisində anti-türk şüarların səsləndirildiyi mitinglərə başlanıldı. Beləliklə, Qarabağda vəziyyət gərginləşir. Sovet Rusiyasının ikili standartları fonunda ermənilər gündən günə daha da azğınlaşır, dinc Azərbaycanlılara hücumlar təşkil edir və Qarabağda 30 ildən artıq yaşanacaq münaqişə ocağının alovlandırmağa başlayıblar. Fevralın 20-sində keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin deputatlarının qanunsuz şəkildə vilayəti Ermənistana birləşdirməsi barədə qərar qəbul etməsi isə 1-ci Qarabağ müharibəsinin təməlini qoydu. 1985-ci ildə SSR-də Mixail Qarbaçovun hakimiyyətə gəlməsi erməni separatçılarını yenidən fəallaşdırdı. Açıq ermənipərəst siyasət yürüdən Qarbaçov o zamanki Dağlıq Qarabağ vilayətini Ermənistana ilhaq etməyə çalışırdı. Hakimiyyətin arxalarında olduğunu bilən erməni millətçiləri Qarabağda soydaşlarımızı sıxışdırır, Azərbaycanın əraziləri hesabına Böyük Ermənistan planını reallaşdırmağa çalışırdılar. İş o yerə gəlib çatdı ki, keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin deputatları növbədən kənar sessiya keçirərək vilayətin Azərbaycanın tərkibindən çıxarılaraq Ermənistana birləşdirilməsi haqqında vəsadət qaldırdı. 1988-ci il fevral ayının 20-sində Dağlıq Qarabağ Muxtar Vilayətinin icraiyyə komitəsi Dağlıq Qarabağın Azərbaycan SSR-nin tərkibindən çıxarılaraq Ermənistana verilməsi haqqında qərar qəbul etdi. Bu görünməmiş bir hadisədir. Əvvəla vilayət haqqında əsasnamədə bunun qanunsuz olduğu bildirilirdi və bir vilayətin belə bir məsələ qaldırmaq səlahiyyəti yox idi. İkinci, bu o dövrdə hələ 1922-ci ildə formalaşmış SSR-nin inzibati ərazi quruluşu haqqındakı qanuna tamamilə zidd idi. 1920-ci ildə Rusiya Sovet Federativ Sosialist Respublikası Azərbaycan Xalq Cumhuriyyətini işğal edərkən tərəflərlə imzaladığı müqaviləyə görə əhalinin təhlükəsizliyini, dövlətin ərazi bütövlüyünü qorumalı idi. Lakin Dağlıq Qarabağ Muxtar Vilayətinin növbədən kənar sessiyasından və çıxarılan tam qanunsuz qərardan sonra bəlli oldu ki, ittifaq rəhbərlərinin Azərbaycanı və azərbaycanlıları qorumaq niyyəti yoxdur. Nəticə də Azərbaycan-Ermənistan qarşı durması yeni bir səviyyəyə gəlib çıxdı. Əhali isə burada bir çıxış yolu görmədiyinə görə partiya, Sovet, dövlət rəhbərliyinin buna son qoymadığını görüb hiddətləndi və kör təbii mitinglər, yığıncaqlar keçirilməyə başlandı. Bunların içərisində o dövrdə Dağlıq Qarabağla həm sərhəd olan Ağdam rayonundakı keçirilən mitinglər özünün izdihamlılığı, əhalinin, iştirak edən əhalinin sayının çoxluğu və verilən tələblərin forması baxımından ciddi şəkildə fərqlənirdi. Azərbaycanlıların dinc aksiyalarını dağıtmaq, xalqın iradəsini qırmaq üçün separatçılar Qarabağ Komitəsi, Krunk, Saqqallılar kimi təşkilatlar yaradaraq Dağlıq Qarabağ Muxtar Vilayətində yaşayan Azərbaycanlılara qarşı hücumlar təşkil etməyə başladılar. Onlar açıq-aşkar Xankəndidə Azərbaycanlılar yaşayan ailələrə hücumlar təşkil etmək, onları zorla buradan çıxartmaq çağırışlar edirdilər. Həmən dövrə yaşayan bütün hər birimiz yaxşı yadımızdadır. Ermənilərin saqqallılar deyilən xüsusi dəstələri var idi ki, onlar məhz hücumlar təşkil edirdilər Azərbaycanlılar yaşayan evlərə, onları burada qorxu, vahimə yaratmaqdan qovmağa çalışırdılar. Bütün bunlara rəğmə biz nəyə görürük? Sovet dövləti buna kəskin reaksiya göstərmədi, elə sadəcə insanları sakitləşdirməyə çağırırdı. Mixail Qarbaçovun Dağlıq Qarabağı Ermənistana birləşdirmək planına əsas maniyə Heydər Əliyev idi. Bu səbəbdən ilk addımda o tutduğu vəzifədən kənarlaşdırıldı. 1991-ci il Sovet Rusiyasının süqutundan sonra Ermənistanda müharibəni təbliğ edən ifrat millətçi və şovinist qüvvələrin hakimiyyətə gəlməsi, Azərbaycanın siyasi elitasının vəziyyəti, siyasi liderin olmaması vəziyyəti daha da çətinləşdirildi.
birləşdirdi və 1-ci Qarabağ müharibəsini qaçılmaz etdi. Bu vaxta qədər açıq ərazi iddiaları səsləndirən Ermənistan Azərbaycana qarşı müharibə elan etmədən hərbi əməliyyatlara başladı. Bununla da münaqişə yeni qaynar mərhələyə keçdi. Ermənistanın hərbi təcavüzü nəticəsində Azərbaycanın 20% ərazisi 30 ilə yaxın müddətdə işğal altında saxlanıldı. 1 milyondan artıq azərbaycanlı məcburi köçkün düşdü. 1994-cü il 12 may tarixində qüvvəyə minən atəşkəs müqaviləsinə qədər 11 mini hərbiçi olmaqla 20 min azərbaycanlı həlak oldu. 50 min nəfər sağlamlığını itirdi. 4 minə yaxın insansa itkin düşdü. İlkin hesablamalara görə işğal nəticəsində Azərbaycan dövlətinə və vətəndaşlarına 819 milyard Amerika Birləşmiş Ştatı dolları məbləğində ziyan dəyib.